Mən Ucar rayon Qazianken sakini. 4 uşaq atasıyam, bax belə. Belə günlərdəyəm. 2010-cu ildə insult keçirmişəm. Və sonradan fəsadları başlayıb. Müraciət etmişəm 2017-ci il dəfələrlə Zeynaldov, Ucar rayon baş həkimi Zeynalov Bayramova. Heç bir köməkliyi etmirlər mənə. Dəfələrlə tefə qırırlar, yazıqlar, tefdən cavab gəlir ki, müalicə davam və ya axırıncı tefə vurduqları diaqnoz gəlib ki, diaqnozun tam doldurulma. Bunların da hamısının səbəbkarı baş həkim Zeynalov Bayramov. Bir dəfə müraciət etmişəm hörmətli prezidentimiz İlham Əliyev cənablarına. Məhkəmədə mənə cavab gəlib ki, müraciət edin Ucar rayon baş həkiminə, sizə köməkliyi edəcək. Qəbulunda olmuşam, köməklik əvəzinə mənə qayıdıb deyir ki, küçə sözləri ilə, acı bir sözlərlə. Get ki, mən şikayət edirsən, et, mən kişi döyrəmə deyirsən, pensiya verirsən. Bax belə, bu gün mən məni süründürürlər. Dəfələrlə icra başçısının qəbulunda da olmuşam. Mənə nağıllar söyləyib ki, göndərirlər evə ki, köməkliyə edəcəyik. Heç bir köməklik yoxdur. Xahiş edirəm mənə kömək edin. Sizdən dəfələrlə xahiş edirəm. Günü-gündən də ağırlaşır xəstəliyim. Heç olmasa 50-in təyin olsa oradan aldığım bu 50-yə görə məvacib öz iynə dərmanlarıma xərcləyərdim. Mənə kömək edin.